Çeçenistan rəhbəri Ramazan Kadirov Türkiye Prezidenti Recep Tayyip Erdoğan'a müraciət edib. Unikavork haber verir ki, Kadirov'un Telegram kanalında yayınlanan müraciətdə o, Erdoğan'ı Mariupol'daki Azovstal zavodun ərazisində yerleşen Ukrayna hərbçilərinə kömək etməməyə çağırıb. Çeçen lider Erdoğan'ın təxliyə planını tənqid etsə də, Müslüman dövlətinin liderinə hörmətlə yanaşdığını qeyd edib. Mən Türkiye Prezidenti Recep Tayyip Erdoğan'a müraciət edirəm. Azov xalqı qatillər və ateistlərdir. İndi onları Rusiya təcavüzünün günahsız qurbanları kimi sizə təqdim etmək istəyirlər. Sizin köməyinizlə mühakimə olunmaqdan və layiqli cəzadan yayınmaq istəyən cinayətkarlara aldanmayın, deyə Kadirov yazıb.